Azad olunan ərazilərə ilkin mərhələdə respublika üzrə məktəb, uşaq bağçası, yataxana, inzibati sanatoriya, pansionat və bu tipli obyektlərdə məskunlaşan 40 minlərdən çox məcburi köçkün ailəsi köçürüləcək. Bunu realla Qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin mətbuat katibi İbrahim Mirzayev bildirdi ki, Prezident İlham Əliyev Yeni Azərbaycan Partiyasının ötən gün keçirilən 7-ci qruultayındakı çıxışı zamanı işğaldan azad olunan ərazilərə köçürülmə zamanı ilk növbədə ən ağır vəziyyətdə yaşayan məcburi köçkünlərə üstünlük verilməsini bildirdi. Prezident İlham Əliyev məcburi köçkünlərin problemlərinin həllini sosial siyasətin prioritet istiqamətlərindən biri kimi müəyyən edib. Onların mənzil məhşə şəraitinin yaxşılaşdırılması üçün tədbirlər görülüb. Bakıda və regionlarda yeni yaşayış kompleksləri inşa edilib. Birinci vitse prezident Xan Mehriban Əliyevanın təşəbbüsü və çağırışı ilə Özel sektor bu işə qoşulub və onlar tərəfindən bir neçə yaşayış kompleksi tikilərək e, məcburi köçkünlərin istifadəsinə verilib. Bu günədək 300 minindən çox məcburi köçkünlərin mənzil məişət şəraiti yaxşılaşdırılıb. Respublika üzrə məktəb, uşaq bağçası, yataxana, inzibati sanatoriya, pensiyarat və s. bu tipli obyektlərdə 40 minindən çox ailə Müvəqqəti məskunlaşıb, hazırda işğaldan azad edilən ərazilərin bərpası istiqamətində tədbirlərin həyata keçirilməsinə başlanılıb. Məcburi köçkünlərin öz daimi yaşayış yerlərinə mərhələli qaydada qayıdışı zamanı qeyd edilən inzibati binalarda müvəqqəti məskunlaşmış ailələr də yeni yaşayış sahələri ilə təmin olunacaq.